Hər bir xalqın taleyində, xüsusən də müharibələr yaşamış xalqların keçmişində ağrılı, acılı hadisələrə rast gəlmək mümkündür. Ərazisi daim digər dövlətlərin istilasına məruz qalan Qaraya xalqı da bellərindəndir. Yapon istilası, İkinci Dünya müharibəsi bitər bitməz bu torpaqlarda yeni bir müharibə yaşandı. Sonradan Qaraya müharibəsi adlanan həmin müharibə Qaraya xalqının ikiyə bölünməsi ilə nəticələndi. Arxada görünən memorial kompleks də həmin müharibədən dərs çıxartmaq məqsədi ilə yaradılıb. Paytaxt Seulun mərkəzində vaxtilə Koreya ordusunun baş qərargahının olduğu ərazidə yerləşən Koreya müharibəsi xatirə kompleksinin yaradılmasına 1989-cu ildə qərar verilib. Koreyanın hərb tarixini də əhatə edən kompleks 1994-cü ildə istifadəyə verilib. Dünyada oxşar məkanlar arasında ən yerlərindən biri hesab olunan Koreya müharibəsi xatirə kompleksi Seula gələn yerli və əcnəbi turistlərin ən çox baş çəkdiyi yerlərdəndir. Kompleksin 6 qapalı zalı və bir açıq məkanı var. Burada Koreya müharibəsində cəbhənin hər iki tərəfində istifadə olunmuş silahlar, texnikalar var. Təbii ki, onlar arasında qarşı tərəfdən qənimət kimi götürülmüş silahlar da var. Koreya müharibəsində Cənubi Koreya ordusunun və BMT qüvvələrinin istifadə etdiyi silah və hərbi texnikanın, o cümlədən təyyarələrin, tankların, ağır texnikanın, artilleriyanın və raket sistemlərinin əsas hissəsi Amerika Birləşmiş Ştatları istehsalıdır. Bunlar arasında Boeing B-52 bombardmançı təyyarəsi, F-86 döyüş təyyarəsi, Sherman, Scorpion və Patton tankları da var. Qarşı tərəfdən hərbi qənimət kimi ələ keçirilən texnikanın əsas hissəsi isə keçmiş Sovet və Çin istehsalıdır. Bunlara misal olaraq An-2 təyyarəsi, T-34 və Soyuz tanklarını, Katyusha qurğularını göstərmək olar. Qapalı zalların birindəki ən maraqlı eksponatlardan biri isə keçmiş Sovet istehsalı olan ZIS-110 minik avtomobildir. Bu, bir vaxtlar Şimali Koreyanın qurucu lideri Kim Il-sung'un xidməti avtomobili olub. Kompleksdə Koreya və Vietnam müharibələrində ölən Koreyalıların, habelə müxtəlif vaxtlarda xidmətdə ikən ölən hərbçilərin, polislərin adları həkk olmuş lövhələr var. Xatirə kompleksinin ərazisində Cənubi Koreya silahlı qüvvələrinin qoşun növlərinin bayraqları ilə yanaşı Koreya müharibəsində Cənubi Koreya tərəfdən vuruşmuş ölkələrin bayraqları da dağılır. Bunlar arasında 21 mindən çox şəxs heyətlə müharibədə iştirak etmiş qardaş Türkiyənin bayrağı da var. Türkiyə 1950-ci ildə BMT-nin qüvvələri tərkibində Cənubi Koreya dəstək üçün hərbi qüvvələr göndərməyə başlayıb. Koreya müharibəsində böyük qəhrəmanlıq və şücaət göstərən Türkiyə ordusunun 721 hərbiçisi şəhid olub. 175 nəfər itkin düşüb, 234 nəfər əsir götürülüb, 2147 nəfər isə yaralanıb. Türkiyə itkilərin sayına görə müttəfiq ölkələr arasında Amerika Birləşmiş Ştatlarından sonra ikinci olub. Cənubi Koreya xalqı o çətin günlərdə müttəfiqlərin, o cümlədən qardaş Türkiyənin dəstəyini minnətdarlıqla xatırlayıb. Xatirə kompleksinin əsas binasındakı zallardan biri isə məhz Koreya müharibəsində dost ölkələrin ölən hərbçilərinin xatirəsinə təsis edilib.